الله أعبد مخلصا له ديني. İnsan size secde edəndə alnı burnu deyir. Seneler yani ki onlar yapışırlar yere Allah korkusundan. İnsanın bədənində ən şərəfli nöqtə onun başıdır, ayaqsız da alnıdır. Düzdür? Ən əsfəli məkan da nədir? Bizim gördüyümüz bu aləmdə yerdir. Və insan o şərafətli məqamın, hansı ki başqa məxluqun qarşısında onu belə də eləmək istəmir. İlla ki ehtiram üçün. Düzdür? Lakin Allahın qarşısında gətirir onu hara qoyur? Ayağın qoyduğu yerə. Qoyur onu deyir, ey Rəbbim, mən sənin qulunam. Və qulluğun etiraf eləyir. Və deyir, Subhanə Rabbi Əl-Ələ və yaxud da başqa dualarla, zikirlərlə neyinir? Allahın şəninə təriflər deyir. Ona görə biz səcdəni eləyəndə sadəcə düşünməyək ki, namazın rükunlarından birini etdik. Onu düşünək ki, ey Rəbbim, sən səcdəyə layiqsən və mən də həmin o məndə o şərəf verdiyin, izzət verdiyin başımı əyib zəlil formada sənin qarşında yerə qoyuram, qulluğumu etiraf eləyirəm və səndən kömək və yardım diləyirəm. Başqa sözlə, ayətdə keçdiyi kimi İyyəkə nə'budu və İyyəkə nəstəyin. Həmçinin insan səcdədə dərk eləməlidir ki, o onun Allaha ən yaxın olan vaxtıdır. Onun Allaha ən yaxın olan vaxtıdır. Allah Rasulü sallallahu aleyhi və səlləm bu xüsusda buyurur ki, Aqrabu mə yakunul abdu min rabbihi və huva səcid. Qulun Rəbbinə ən yaxın olan vaxtı onun səcdədə olan vaxtıdır. Burada yaxınlıq hansı yaxınlıqdan gedir? Mənəvi yaxınlıqdan. Mənəvi yaxınlıqdan. Allah göydədir. Möminlərin, müsəlmanların, səhabələrin, tabiilərin etiqadına görə Allah göydədir. İnsan əyləndə isə yerə gedir. Bu yaxınlıq nədir? İtaət yaxınlığı. Yəni insan Allahın sevgisinə yaxınlaşır, Allahın köməyinə yaxınlaşır, Allahın yardımına yaxınlaşır və beləcə nədir? Səcdədə Allahdan istədiyin istəsin ki, Allahdan onu istədiyin və çünki məqamdadır. Çox gözəl bir, fürsətli bir məqamdadır ki, Allah qarşısında səcdə edib və eləcə Allahdan da istədiyin istəsin və xoş halına o kəslərin ki, səcdədə ağlayaraq Allah qorxusundan Allahdan istiğfar edirlər.